Sözlər olur, içimizi dağıdır ciddi. Nöştümədim. Elə də hərdən dərd çəkirik. Kəş onun orada ağzından belə vurardı. Bir evdə yatmırıq, fikir. Dəli idi həqiqətən. Başımız xarab oldu. Ürəyim soyuyardı mənim. Onu belə. O deyir, ağıl yoxdur, sən ağıllı ol, danışma. Utdu səni filan sözdür, bayat onunla dünyada ağıl. Şeytan səni bir şeyə vəsvəsə eləyəndə, dinən ki, sonra eləyərəm. Bu sözü dedizdirmək istəyirsən, dinən ki, sonra deyərəm. Bilirsən də o dedizdirmək istəyir. O söz ki, gəlir deməyə, ya bir şey, sənə bir şeylə vəsvəsə eləyir, dinən ki, sonra deyərəm. Vaxt çox, o tələsdirir, günaha tələsdirir. Sən xeyir işə tələs, günaha təxirə sal. Xeyir iş belədir ki, onu əldən verdin, getdi, gəlməyəcək. Pis iş belədir ki, təxirə saldın, yenə gələcək. Üzdüdür. Yox deyəndə, qorxma ki, ailimdən çıxacaq, gələcək. Amma ikinci dəfə gələndə sən biraz da güclənəcəksən, o zəifləyəcək. Sən sadəcə təxirə sal. Gücün çatmır, yox deyəsən, yox deyənmirsən. Dinən ki, sonra eləyərəm. Bu ona öldürücü zərbə vurur. Çünki o tələsdirir. Onun planı ki, altı stolda əsərləşir. Sonra yenə həmlə eləyir. Amma sən artıq güclənmirsən. Sonra ilə onun belini sındıra bilər.